Bu il peşə təhsili məktəblərinə 8300-dən çox abituriyent müraciət edib. Turizm, sənaye və kənd təsərrüfatı ixtisasına qəbul olmaq istəyənlərin sayı daha çoxdur. Abituriyentlərə 5 ixtisas üzrə seçim imkanı verilib. Bu il ilk dəfə bəzi peşə müəssisələrində yüksək texniki təhsil səviyyəsinin tədrisi aparılacaq. Bu isə imtahansız müsabiqə yolu ilə ali təhsil müəssisələrinə keçid imkanı deməkdir. Bu fürsətdən 15 ixtisas üzrə 840 nəfər yararlana biləcək. Bu barədə Space xəbərə açıqlamasında peşə təhsili üzrə Dövlət Agentliyinin şöbə müdiri Ceyran Məmmətli bildirib. Bu il ilk dəfə olaraq yüksək texniki peşə təhsil səviyyəsinin tədrisinə başlanılır. Bu tədris pilləsində ümumilikdə imtahansız müsabiqə yolu ilə ali təhsil müəssisələrinə keçid imkanı tətbiq olunacaqdır və eyni zamanda burada kredit sisteminin tətbiqi həyata keçiriləcəkdir. Qeyd eləmək istərdim ki, yüksək texniki peşə təhsili Bakı və bir neçə regionlarda həyata keçirilməkdədir. Peşə təhsili üzrə Dövlət Agentliyinin rəsmisi Ceyran Məmmətli turizm sahəsində ilk dəfə olaraq dual proqramı tətbiq olunacağını bildirib. Məqsəd sənaye nümayəndələri ilə birlikdə təcrübəli biliklərin tələbələrə ötürülməsinə imkan yaratmaqdır. Proqram müddətində tələbələr nəzəri biliklərlə yanaşı hotellərdə praktiki bacarıqlara da yiyələnəcək. Bu təhsil proqramının özəlliklərindən biri ondan ibarət olacaq ki, seçilmiş tələbələr daha sonra artıq müvafiq proqrama üzv olan otellərdə bilavasitə təcrübə imkanı əldə edəcəklər. Bu proses ilk ay peşə təhsil müəssisələrində, ikinci aydan etibarən isə həm peşə təhsil müəssisələrində, həm də otellərdə həyata keçiriləcək. Qeyd edək ki, texniki peşə təhsili səviyyəsi üzrə 4 yeni ixtisasın yüksək texniki peşə təhsili səviyyəsi üzrə isə 15 yeni ixtisasın tədrisi nəzərdə tutulub. Yeni ixtisaslar əmək bazarının tələblərinə uyğun formalaşdırılıb. Turanə Tağızadə, Zaur Əliyev, Space Xəbər.